Salam değerli izleyiciler. Azerbaycan'da koronavirüse yoluxma ile bağlı statistikanı təqdim edirik. Beləliklə, ölkəmizdə son sutkada koronavirüs infeksiyasına 19 yeni yoluxma faktı qeydə alınıb. 13 nəfər müalicədən sonra evə buraxılıb. Ən sevindirici hal ondan ibarətdir ki, bugün koronavirüsdən ölüm faktı qeydə alınmayıb. Xatırladaq ki, dünən yoluxma sayı 12 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 135 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyən etmək üçün 3403 test nümunəsi götürülüb. Operativ qərarca bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə və koronavirusla mübarizədə həmrəy olmağa çağırır.